Dekabrın 25-də Mərkəzi Gömrük Hospitalının fəaliyyətinin 15 ili tamam olub. Hospitalın 15 illik yubileyinə həsr edilmiş təntənəli yubiley tədbirində Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin sədri, Gömrük Xidməti General Leytenantı Şahin Bağırov, Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin rəisi, Tibbi Xidməti General Mayoru Ceyhun Məmmədov və digər rəsmi qonaqlar iştirak ediblər. Tədbirdə əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səslənib. Tədbiri giriş sözlə açan Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin rəisi Ceyhun Məmmədov ilk öncə qonaqlara dəvəti qəbul edib, tədbirdə iştirak etdiklərinə görə təşəkkürünü bildirib. Hörmətli Cənab Sədir, hörmətli millət vəkilləri, əziz həmkarlar, dəyərli qonaqlar, xanımlar və cənablar. Mərkəzi Gömrük Hospitalının 15 illik yubileyinə dəvətimizi qəbul etdiyiniz üçün sizə təşəkkür edirəm və tədbirimizdə ürəkdən salamlayıram. 25 dekabr 2008-ci ildə, düz 15 il bundan əvvəl, eyni ilə belə bir qış günündə Cənab Prezident İlham Əliyev Bakı şəhəri Kazımzadə küçəsi 118 ünvanında yerləşən möhtəşəm bir binanın qırmızı lentini kəsdi. Ölkəmizdə yeni bir sağlamlıq ocağının müasir tibb mərkəzinin açılışını etdi. Cənab Prezidentin xeyir duası ilə fəaliyyətə başlayan Mərkəzi Gömrük Hospitalı çox qısa bir müddət ərzində özünü Azərbaycanın ən qabaqcıl xəstəxanalarından biri kimi göstərməyə müvəffəq oldu, ölkənin aparıcı klinikalarından birinə çevrildi. Bugün biz məhz bu hospitalın 15 illik yubileyini, 15 illik uğurlarını təntənə ilə qeyd edirik. Biz çox sevinirik ki, hospitalın 15 illiyi Azərbaycan üçün xüsusi əhəmiyyət daşıyan əlamətlər bir illə təsadüf edib. 2023-cü ildə bütün ölkəmiz təntənə ilə Ümumilli Lider Heydər Əliyevin 100 illik yubileyini qeyd edir. Danılmazdır ki, müasir müstəqil Azərbaycan dövlətinin əsasını qoymuş bu dahi insanın ölkəmizin səhiyyəsinin inkişafında da misilsiz əməyi olubdur. Heydər Əliyevin uzaq görən siyasətini hazırda möhtərəm cənab prezident İlham Əliyev və çox hörmətli Mehriban xanım Əliyeva birinci vitse prezident uğurla davam etdirirlər. Səhiyyənin, insanların sağlamlığını, sağlamlıqla bağlı və rifahı ilə bağlı məsələləri daim öz şəxsi nəzarətlərində saxlayırlar. 2023-cü il həm də görkəmli oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın, Ulu Öndərin ömür gün yoldaşının 100 illik yubileyinin qeyd edildiyi bir ildir. 2023-cü ildə Müzəffər Ali Başkomandanın rəhbərliyi altında şanlı ordumuz tərəfindən Azərbaycanın ərazi bütövlüyü və suverenliyi tam bərpa olundu. Nəhayət, 2023-cü il həm də ölkəmizin inkişafının müvəffəqiyyətlə davam etdiyi, bütün sahələrdə, o cümlədən səhiyyədə yeni alətlərin əldə olunduğu bir ildir. Mərkəzi Gömrük Hospitalı olaraq əlbəttə biz də vətənimizin uğurlarına sevinirik, ölkəmizin çəkilənməsinə öz payımızı verməyə çalışırıq. Hospital 15 ildir ki, gömrük əməkdaşları, onların ailə üzvləri, və əhaləmizə ixtisaslı və keyfiyyətli tibbi xidmət göstərir. Burada çalışan tibb işçilərinin yüksək peşəkarlığı, istifadə edilən müasir tibbi cihaz və avadanlıqlar insanların həyatını xilas etməyə və onların sağlamlığını qorumağa tam şəkildə imkan verir. Mərkəzi Gömrük Hospitalının fəaliyyəti müasir tibb elminin əksər profilləri, istiqamətləri və ixtisaslarını əhatə edir. Hospitalda bütün bu sahələr üzrə yüksək keyfiyyət standartlarına cavab verən tibbi xidmətlər göstərilir. O cümlədən texniki baxımdan ən mürəkkəb olan və cərrahiyyənin zirvəsi sayılan ürək-damar və orqan transplantasiyası əməliyyatları icra olunur. Mərkəzi Gömrük Hospitalı öz yüksək peşəkarlıq səviyyəsini COVID pandemiyası zamanında nümayiş etdirdi. Azərbaycanda pandemiya ilə mübarizənin ilk günlərindən hospitalın tibbi personalı həm sərhədlərdə, həm də ölkə daxilində COVID-19 xəstəliyi ilə mübarizəyə qoşulan öncülər sırasında oldu. Mərkəzi Gömrük Hospitalı düz 21 ay
yalnız ağır COVID xəstələrinə xidmət göstərdi. Hatırladım ki, məhz bizim hospitalda, Azərbaycanda ilk dəfə olaraq ən ağır COVID-19 xəstələrinin müalicəsində ekstrakorporal membran oksigenasiyası üsulundan uğurla istifadə edildi. İkinci, Qarabağ müharibəsi gedişində yaralanmış qəhrəman əsgər və zabitlərimizə hospitalda yüksək səviyyəli tibbi yardım göstərildi. Onlar üçün hər cür şərait yaradıldı. Eyni zamanda 44 günlük vətən müharibəsi dövründə hospitalın bir sıra əməkdaşları döyüş bölgələrində hərbi xidmətdə oldular. Mərkəzi Gömrük Hospitalı Azərbaycanın həm də aparıcı, elmi və maarifləndirici mərkəzidir. Hospital həkimlərinin tibb elminə mühüm nailiyyətləri yalnız ölkəmizdə deyil, xaricdə də tanınır və qəbul edilir. Respublikamızda göstərilən tibbi xidmətlərin yaxşılaşdırılmasına yönəlmiş səylərə dəstək vermək məqsədi ilə Mərkəzi Gömrük Hospitalı tərəfindən çoxsaylı konferans və seminarlar, o cümlədən beynəlxalq elmi tədbirlər təşkil edilir. Hospitalın həkimləri öz zəngin və qabaqçıl təcrübələrini ölkədəki həmkarları ilə bölüşürlər. Mərkəzi Gömrük Hospitalı həkim rezidentlərin öz ixtisaslarını artdırdığı, tibb tələbələrinin dərs keçdiyi klinik baza, təhsil müəssisəsi kimi də fəaliyyət göstərir. Məmnunluqla onu da qeyd edim ki, Mərkəzi Gömrük Hospitalı mütəmadi olaraq ölkənin müxtəlif bölgələrində Cocuq Mərcanlı, Gəncə, Zəngilan, Tərtəç, Yevlax və digər regionlarda xüsusi qayğıya ehtiyacı olan əhali qruplarına, ailə, şəhid ailələri və qazilərə, qocalar evlərinin sakinlərinə, valideyn himayəsindən məhrum olan uşaqlara yönəlmiş tibbi sosial aksiyalar həyata keçirir. Hörmətli tədbir iştirakçıları, Mərkəzi Gömrük Hospitalın 15 illik yubileyinə həsr olunmuş bugünkü tədbirdə Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırovun, komitə rəhbərliyinin hospitalın əldə etdiyi uğurlarda oynadığı əvəzsiz rolu xüsusi qeyd etmək istəyirəm. Bütün işlərimizdə, yeni layihələrimizdə biz həmişə komitənin dəstəyini hiss edirik. Şahin müəllim, hospitalımıza göstərdiyiniz etimada, bizə inandığınıza, gələcək üçün olan böyük planlarımıza dəstək verdiyinizə görə Tibbi Xidmət İdarəsinin şəxsi heyəti, Mərkəzi Gömrük Hospitalının kollektivi və şəxsən öz adımdan mən sizə bizim səmimi minnətdarlığımızı bildirmək istəyirəm. Dəyərli qonaqlar, bu 15 il ərzində Mərkəzi Gömrük Hospitalı hər kəsin qayğı və dəstəklə əhatə edildiyi bir məkan ola bilmişdir. Burada işləyənlərin fədakarlığı, peşəkarlığı və unikal bacarıqları hospitalımızı insanların müalicə olunub həyatlarının xilas edildiyi xüsusi bir yerə çevirmişdir. Mərkəzi Gömrük Hospitalı sadəcə tibbi yardımın göstərildiyi yer deyil, həkimlərin, hər bir personalın ürəyinin döyündüyü yeridir. Bugün biz bura uğurlarımızı yada salmaq, öhdəsindən gəldiyimiz çətinlikləri, birlikdə yaşadığımız bütün sevinç dolu anları xatırlamaq üçün düşmüşük. Bəli, bugün keçmişimizi bayram etdiyimiz bir gündür. Lakin eyni zamanda bugün növbəti uğurlarımızın təməlinin qoyulduğu, gələcək üçün ilham aldığımız bir gündür. Bu gözəl yubiley günü münasibəti ilə Mərkəzi Gömrük Hospitalının bütün kollektivini mən təbrik edirəm. Əməyinizə, işə sədaqətinizə, yüksək peşəkarlığınıza və hər bir xilas edilmiş insan həyatına görə sizə təşəkkür edirəm. Şərəfli işlərinizdə uğurlar arzulayıram. Diqqətinizə görə çox sağ olun. Daha sonra Mərkəzi Gömrük Hospitalının fəaliyyətinə və uğurlarına həsr edilən video çax nümayiş olunub. Tədbirdə digər çıxış edənlər Mərkəzi Gömrük Hospitalının fəaliyyəti barədə danışıb təbriklərini çatdırıblar. Sevincli gündə mən nə deyə bilərəm? Düz 15 il əvvəl, eyni dekabr ayın 25-i, 2008-ci il, ölkəmizin başçısı, möhtərəm cənab prezidentimiz İlham Əliyev tərəfindən bu hospital açılmışdır. Hesab edirəm ki, bu 15 ildə hospital uğurla inkişaf elədi. Böyükü gündə
artık ülkemizde tanınmış, önde giden tip meselelerinin biridir. Doğrudur yani, adından da bellidir ki bu merkezi gömrük hospitalıdır ve ona göre de ilk növbədə gömrükçülər, onların aile üzvləri, təqaüddə olan gömrükçülərin xidmətindədir. Eyni zamanda isə bütün Azərbaycan əhalisi üçün biz çalışırıq, yani öz yardımımızı, öz köməyimizi əsirgəməyək. Bu hospitalın bugünkü maddi texniki bazası ən yüksək səviyyədə bu tipi xidməti göstərmək, tam belə son dünya tip protokollarına əsasən xəstələrin müayinələrin və müalicəsini təşkil etmək və bu gün də hospital inkişaf eləməkdədir. Son illər yeni müalicə üsulları, yeni müayinə üsulları, yeni tibbi avadanlıq, yeni MRT aparatı, bizim gözəl PCR laboratoriyamız, bizim ümumiyyətcə böyük bir laboratoriyamız, ondan sonrasında orqan transplantasiyası əməliyyatlarını burada qeyd etməsəm olmaz. 200-ə yaxın qaraciyər transplantasiyası, 300-dən artıq böyrək transplantasiyası bu illərdə aparılıbdır. Bugünkü tədbirimiz Mərkəzi Gömrük Hospitalının 15 illik yübileyinə həsr olmuş bir tədbirdir. Əslində, Mərkəzi Gömrük Hospitalının 15 illik tədbir çərçivəsi toplanmış olsa da, bu 15 illik müddət ərzində Mərkəzi Gömrük Hospitalı səhiyyə tarixində, eyni zamanda səhiyyəmizdə ciddi yerlərə gəlib çıxmış bir xəstəxanadır. 15 illik olmasına rağmən, sanki bunu biz 15 yaşlı bir gəncə bənzətmiş olsaq, tam məsuliyyətimi belə deyə bilərəm ki, bu öz həmyaşıdlarından daha yaxşı inkişaf eləmiş, həm fizik, həm mənzətdən yaxşı inkişaf eləmiş bir qurum halına gəlib. Mərkəzi Gömrük Hospitalının özünün daxili ənənəsi, xəstələrə xidmət səviyyəsinə görə digər xəstəxanalarda tərzələn bir xəstəxanadır. Mərkəzi Gömrük Hospitalı tək gömrükçülərə deyil, eyni zamanda ictimaiyyətin bütün sosial təbəqəsində olan insanların xidmətindədir, həm zamanda xidmətində olub. Eyni zamanda onu da qeyd eləmək istəyirəm ki, avqust ayından icbari tibbi sığortanın xidmətlər zərfinə orqan transplantasiya xidmətləri daxil olduqdan sonra artıq hospitalımızda sözün əsl mənasında cəmiyyətin bütün təbəqələrinə, həm də orqan çatışmazlığına əziyyət çəkən qaraciyər və böyrək transplantasiyasına ehtiyac olan xəstələrə tam mütəşəkkil bir şəkildə, yüksək səviyyədə xidmət verməyə başlamışdır. Və bugünə qədər də yetərli sayda, təqribən 100 xəstə civarında qaraciyər və böyrək transplantasiyası bizim hospitalımız tərəfindən həyata keçirilib. Mərkəzi Gömrük Hospitalı öz töhfəsini Azərbaycan səhiyyəsinə, Azərbaycan vətəndaşlarına verib və verməkdədir. Bu münasibətlə nəinki mənsub olduğum Gömrük Hospitalını, eyni zamanda sizləri və ictimaiyyətimizdə bu yubiley münasibətlə təbrik edirəm. Sizlərə hər zaman can sağlığı, heç bir zaman xəstələnməməyi tövsiyə edirəm. Bugün bizim üçün çox möhtəşəm bir gündür. Bugün bizim Gömrük Hospitalının yaradılmasından artıq 15 il keçir. Bizim 15 yaşımız tamam olur. Mən bütün kollektivi bu möhtəşəm gün münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hər kəsə bundan sonraki işlərində uğurlar arzu edirəm. Gömrük Hospitalı şəxsən mənim üçün güvəndir, etibardır. Və çalışacağım və bir kollektiv olaraq çalışacağıq ki, hər zaman xalqın güvənini, etimadını ən yüksək səviyyədə qazanmış olaq. Tədbirdə Türkiyənin Florence Healthcare qrupunun icraçı direktoru Sinan Nazif Aranın və Rusiya Federal Gömrük Xidmətinin Mərkəzi Klinik Hospitalının rəisi Nikolay Dasayevin təbrik müraciətləri, fədakar tip heyəti, Mərkəzi Gömrük Hospitalı mənim üçün çarxları nümayiş olunub. Dövlət Gömrük Komitəsinin sədri fəaliyyətində fərqlənən tibb işçilərini fəxri fərmanla təltif edib. Tədbir Mərkəzi Gömrük Hospitalının əməkdaşlarının ifasında Mərkəzi Gömrük Hospitalının himninin ilk dəfə səslənməsi və himnin sözlərinə uyğunlaşmış videoklipin nümayişi ilə başa çatıb. Zakir Rəmli, Elmar Məmmədov, Səs TV.